Assalamu alaikum ala sultan. Şuz jigrimiş ki aklı tam şırk salonu ki barlık azizler. Bugün sizlerge tonuşturmaqcı boğunumuz kıyamlıq boğursaq. Yani cam yenti oğa. Bunun ketilgü materialla 1-20 kg un. Yani 1 kilo 500 gram un. 600 gram ilman su. 250 gram kumşike. 250 gram sumay. 10 gram xəmir turca məş materiallarla getdi. Məş materiallarının hamısını qarışdırıb quruq bir dəst qisilib xəmi yoğurmalınız. Xəmi yoğurub olğandan kən bu xəmirimizi 30 dəqiqədən 40 dəqiqə ətrafında tındasaq buldu. Bəq qeylin yuyub etməyimiz. Hə xanım qızlar mənim xəmirimizni yoğurub da çıng boşluğu mənimdə bu şıraq ləğmənin xəmirdəki çınglıqlıq bir xəmir oldu xanımlar. Bunu həm də üstün süyö -üstü ilə yipplam bir o'ttiz qirq minut atrofida tindirib endi raslasak bo'ldi a ha xonim qizlar mana xemirimizni ha o'ttiz qirq minut atrofida tindirib bo'lgandan keyini oltimish shu man umum himirni ikkiga bo'ldim a endi bu ximirni iltib raslab olsa bo'ldi a xonim qizlar mana xemirimizni ham shunga o'xshash kesiklar ayirib olgandan keyin piltiqilimiza Bu pültümüzden inçki tomlukını özümüzdeki ya şu yaşı, yaxşı görüş derecesi kısasın kısak oldu. Bununla da inçki buludu. Mananciyle kığa vaxtda sel, hem de ilgi simizerek kıyamlıq boğursaq yani cam mentor çıkıra xanımla. O, oh, kuşa şekilde hem sizin bıraklı kılıv ile xemirin birine çıkayım bölüb ayırıyız Abay xemirin hazır. Umum xemirin çıkayı böldüm, işken yani tötkü bölüb, tötten bir kısmı yücuma. Müştel şekilde kisivalımız xanımla bunu. mani yana o'xshash sheklda qilamiz shu o'xshash shaklda qilib oldin qozonni moyini qizitib turib ananikin mayni oldirmay sarg'aytib pishirib olsak bo'ldia xonim e? qizlar <laughs> moymiz qizigandan keyin xemirimizni cho'yligi alb turib m os suatda solamiz moy chachirab ketmisin diqqat qilinglar ostidan ustiga o'rib turib qolandankeyin moyni qizig'ida bu xemirimiz chechildi ajraydi otishdi ketmisin xonimlar ariz ham qoldi Ama şu şekilde bunu acırtı alımıza. Lekin çapışıp kalmayı dağıtıracağım bununla. Bara bara özü bu. Acırap teyya buldu. Acırap teyya buğandı ikin otunu bekliştik саргайтып etmək. Sarğaydı. Pest otta teş sarğaydı ilo asaq buldu. Hemen ha? ha, hanımla kıyamlıq boğur sıkımızını bana müşahalatlara orız Bunu süzüp ilo alımız hanımla, ha? sizə təzminə saqdıb bunu amısaq il qiyamın tağışiga vaxtımızda qiyam çaplaşmaydı. Əmanə xanımlar, qiyamlıq boğursaqlarımız mə pişik tayya oldu. Amdı buniki qiyamını qaynatış mərhələsi ötdik xanımlar. Hə xanım qızlar, amdı bu qiyamlıq boğursaqninkə, yəni qiyamı qaynatış üçün 1 kq şikərə 500 qram sunu quyub və ashu o'choqqa quyib takshi şey eritib qaynatib tayyorlaymiz ashu qiyomni eritish jarayonini ko'raylik abiza a ha, mana xonim qizlar shu shekrimizga suvni quyib bu ergichlik to'xtamasdan shday işte, uylashtirib turibmiz bu butunlay erib bo'lgan ekin qaynab chiqib bu ai qiyomini tahagaoldin koi mana mana xonim qizlara qiyomimiz qaynab mana mushoa keldi shu cho'mishga o'zilarni shundaq ko'tara sanlar sal quyuqroq iyg'irroq mana shundaq bir xil isqilbuniham hozir mana iqib tushgan i qaranglar sozlib iibtushdi bu mana hamma tomshilarni oldi mushalat kelganchoda o'tni o'chiramizmi xonimlar mana xonim qizlar qiyomni quyib hamsh ostidan ustiga bua shu tuz çömüşlerimiz bile, kepkürlerimiz bile iyileştirsek oldu hanımlar. Tek şey şu soğuk boğuşluk iyileştirmiz cümüş, kısık vaktir kıyımız kıyam ne? Tek şey arlışı bu. Bunlar tek şey arlaştırıp boğandı denkken, bu şunun yüzü de ap, bakışta şeker boğuşaş uyuğan bir hılalat peyda oldu. Buna hanımla tohtumasın iyileştirmiz cümüş bu ne? Bağın sıra iğırlışı kolumuz iyileştirmek test düşüdü. Kıyam kuyuklaşkan sıra iyileştirmek test düşüdü bunu. Hemen hanım kızlara tohtuma iyileştirip bunu yamanamışın da kalır ki geldi bu. Bu hem de soğuydu hanımlar. Kızık kıyamını koyduk bununla. Şunçilik, çıraylık, pakırak, bırkıl kıyamlık boğursak da ya Ha, bugün ki dersimiz tamam.